Razıyam, geleceğim nesil on idi. Bu son idi dediğim emelleri elemeyi zor idi. Eğlenmeyi bacarmadız diye yanımda yok idiz. Hoşbəxtin o kimi gedən həyatımı çevirib pox edib. Atıram deşiyə çəkib sifonu bir məktəblə əlaqəmi bitirmişəm bitirmədən 11-i. Üz gözüm xatırladır zombini. Mənə görə sex, drugs and rock'n'roll gənc sözünün sinonimi. Onlar üçünsə gənc olmaq universitet tələbəliydi. Mənsə belə şeyləri dərd etmirdim. Amma düz danışaq, valideynlərin oxu deyəndə sənə 300 manatlıq həyat vəd etmirdi. Əvvəldən axırın meçidi, həyat fağırın seçimi ilə irəlləmir. Boşuna səs telivi bağırıb incitmə. Danışan beyinlə sosiallaşmaq çətin. Ələdən çox vaxt keçirdiyim yer ağlımın içidir. Amma sağım solum boş deyil, yəni tək qalmırdım. Və beləcə səhv addımlarla həyata rəng qatırdım. Ağlıvız nirvanaya çatıb, amma mövzularınız sənə yığıram zəng çatmırdı. Buradakı sosial mesaj nə? Baxselin set problemi mi? Əvvəldən boş başıva yazdığın tekst problemiydi. Bro, neyniyirsən elə? Amma qarşılama bu ithaflarla seks problemi. Və hər şey bu cür asan olmur dost. Əllərim over toz. Günəş doğur boz, bu paranoyalar boğur son. Ver otur poz, flowum zor. Efraim normal gedən partidə gözlənilməz overdose və bad trip. What happening, mən nə bilim, aşıram əddimi. Bilinmir danışdığım nə dili, deyiləm əddəni biri və əndibi. Bura amma atıram happy-mi və rədd edib. Hər şey çıxıram kainatdan təbdiri və ətdiri. Gəlir burnuma yaxından ölüm vəhdətini. Amma dəd deyil. Onsuz da axır əvvəl dadına baxacaqsan. Bir ömür götü və dirənən tək gülləlik tək deyim və bum. Reakarnasiya ilə dönsəm yeni insana. Aman bir şeydən əminəm yenə olardım pis adam. Və bu üsulla şansımı başqa ölkədə doğulmağa verərdim. Buradan almamaq üçün visa zadər misrada. Eliyirəm rhyme-ları davamlı. İllərdə öldürmürəm içimdəki avara adamı. Beynim havalı. Keçmişə gedən zaman maşını tapsam gedib səhvən öldürərdim babamı. Düşünürəm o qədər para beyinəm. Ya da çatmır beynimin parametrləri. Heç keçmişə getmək şansım olmazdı. O maşını tapsaydım yəqin ki xarab eləyərdim. Bu fullun fullu tayk, bax flow bu və budur rhyme. Lazımdır mı keçirtmək rap edən gənclər qurultay? Beynimdə durum high və səbirsizəm. İntihar eləmək üçün missiyasını gözləmirəm. Blue violin, cibimdə bol paketlə. Belimdə arbaletlə, bölmənin qabağında durmuşam. Çünki bilə-bilə özünü sistemdən baykot etdirən. Rapperlərdən ən azı 5 qat daha psikodelikəm. Thank you.